Laçınlı olarak buradan Laçınlıları, Azərbaycanlıları istəyirik siz də təbrik eləyəsiniz. Mən də təbrik edirəm xalqımı. İcazə versəydiniz, sazım burada maşındadır. Sazımdan təbrik eləyərdim. Çox gözəl, inşallah qısa olaraq zəhmət olmasa. Bəli, Laçında qar, saz havası əlbəttə ki, bugünkü günə daha da rəng qatır. Ona görə də çalışacağıq ki, biz də buradan Pərviz qardaşımızı, mənim adaşımın ifasında sazla o öz yerlərini, öz Laçınlılarını təbrik eləsin. Kəndin hər neymətdən yenə var payı. Qayanın kəkotu, dağın qar payı. Uzanıb yatdığım çəmən, çarpayı nə yaxşı görüşdük. Nə yaxşı yenə. Bu da yəhərləyib mindiyim bozdaş. Kövrəlmə ürəyim, tabiqəti tablaş. Ömrümün ləzzəti açıq nədəndaş, nə yaxşı görüşdük, nə yaxşı yenə. Təşəkkür edirik, çox təşəkkür edirik. Mən ilə başa düşürəm ki, yəqin ki, bu təbrik tamaşaçılarımızın da zövqüncə oldu, xoşuna gəldi. Əlbəttə ki, artıq onların vətən həsrəti sona çatıb, onlar növbəti mərhələdə Laçına qayıtmalarını, qayıdacaqları, daimi yaşayacaqları günü gözləyirlər və bir daha bizi izləyən tamaşaçılarımızı Laçından, Laçının azad olunmasının ikinci il münasibəti ilə təbrik edirik. Buyurun, əlavə sualınız varsa işləyirik. Pərviz, çox təşəkkür edirik. Çox xoş oldu bizə də belə sazlı, sözlü ünsiyyət. Azad Laçını görməyə. Çox sağ ol, Pərviz. Minnətdarım.